Salam əziz izləyicilər. Bugün mən Yevlax şəhər Heydər Əliyev mərkəzinin əməkdaşı Fidan Sərdarovam. Sizə 26 iyun silahlı qüvvələr günü haqqında məlumat vermək istəyirəm. Azərbaycan Respublikası silahlı qüvvələrinin yaradılması müstəqil Azərbaycanın dövlət quruculuğunun mühüm nailiyyətlərindən biridir. Ordumuzun yaradılması prosesi əslində ölkəmizin müstəqilliyinin tarixidir. Tarixə nəzər salsaq görərik ki, milli ordumuzun yaradılması hələ Azərbaycan Xalq Cümhuriyyətinin fəaliyyəti dövrünə təsadüf. O vaxtlar Rusiya İmperiyasının müsəlman xalqlarına həqarətli münasibəti, onların orduda xidmətdən azad edilməsi bu xalqların hərbi işləri yadırlamasına gətirib çıxarmışdı. 1917-1918-ci illərdə erməni təcavüzünün güclənməsi Azərbaycan türklərini fiziki cəhətdən məhv olmaq təhlükəsi ilə üz-üzə qoymuşdu. Yaranmış vəziyyət təciri olaraq ordu quruculuğuna başlamağı təşkil edildi. 1918-ci il 26 iyun tarixli fərmanla Azərbaycan Milli Ordusunun yaradılmasına başlanıldı. Avqustun 1-də Azərbaycan Xalq Cümhuriyyətinin Hərbi Nazirliyi təsis edildi. İstedadlı General Səməd bəy Mehmandarov dekabrın 25-də hərbi nazir, General Leytenant Əlava Şıxlınski nazir mahvur təyindirdilər. Qısa müddətdə Milli Ordu, Osmanlı Dövlətinin Qafqaz İslam Ordusu ilə birlikdə Bakını və ətraf qəzaları erməni başçılıq işğalından xilas edildi. Bu hərbi birləşmələr Muğanda və Əsgəranda milli hökumətə qarşı baş vermiş qiyamları yatırmaqda yüksək səriştəlik göstərdi. Qazaqda Azərbaycan sərhədini pozmuş erməni nizamı ordu hissələrini darmadağın etdi. Əsası Azərbaycan Xalq Cümhuriyyəti dövründə qoyulmuş Azərbaycan ordusunun ənənələri müasir dövrdə də qorunub saxlandı və inkişaf etdi. Bu isə ümummilli liderimiz Heydər Əliyevin ciddi səyləri nəticəsidir. Bu önlər Heydər Əliyevin rəhbərliyi altında Silahlı qüvvələr quruculuğu sayəsində aparılan işlər ölkəmizdə mütəşəkkil, qüdrətli ordu yaratmağa imkan vermiş, onun gələcəkdə daha da möhkəmlənməsi üçün əsaslı zəmin yaratmışdır. Xalqımızın ümummilli lideri Heydər Əliyevin digər sahələrlə yanaşı, ordu quruculuğu sayəsində apardığı siyasət də möhtərəm prezidentimiz Cənab İlham Əliyev tərəfindən müvəffəqiyyətlə davam etdirilir. Ali Başkomandanımızın qeyd etdiyi kimi, Azərbaycan ordusunun peşəkarlığı, döyüş qabiliyyəti artır. Azərbaycan əsgər, izin və zabitləri vətənə ləyaqətlə xidmət edirlər, öz vətəninə sadiqdirlər. Bizim bütün hərbi hissələrimizdə, xüsusilə də cəhədə yerləşən hərbi hissələrdə Rus hüquq yüksəkliyi var və Azərbaycan əsgərinin vətənpərvərlik hissləri çox yüksəkdir, möhkəmdir. Azərbaycan ordusunun maddi-texniki təchizatı ən yüksək səviyyədədir. Son vaxtlar əldə etdiyimiz silahlı texnika deməyə əsas verir ki, qarşıya qoyulan vəzifələri icra edə bilirik. Azərbaycan əsgəri quruda, havada və dənizdə vətən qarşısında vəzifə borcunun şərəf və vicdanla yerinə yetirir. Ulu önlərimizin ideyalarına sadiqdir. Vətənin hər bir çalışına hər an hazırdır. Xalq hər zaman öz ordusuna inanır, onun gücünə güvənir. Əmin olduğumu bildirirəm ki, silahlı qüvvələrimizin şəxsi heyəti bundan sonra da xalqımızın və dövlətimizin etimadını şərəflə doğrudacaq, hərbi intizamını artıracaq, döyüş və mənəvi psixoloji hazırlığını yüksəldəcək. Bundan sonra da qazandığı uğur və nailiyyətlərlə xalqımızı sevindirəcək. Bugün Azərbaycan Silahlı Qüvvələrinin quruculuğu prosesi davam etdirilir və ordumuz inkişaf, təkmilləşmə dövrünü yaşayır. Əziz və hörmətli hərbiçilər, sizi bu peşə bayramınız münasibətilə səmimi qəlbdən təbrik edir və sizə bu müqəddəs, şərəfli işinizdə hər birinizə ayrı-ayrılıqda müvəffəqiyyətlər arzulayıram.